Koymadık ki Qarabağ mövzusu elə bil ki silinsin. Halbuki bunu bizə aşılamaq istəyən bir çox ölkələr, qüvvələr var. Barışmaq lazımdır, Ermənistanla əməkdaşlığa başlamaq lazımdır. Bir çoxları təkrarlayırdılar ki, münaqişənin hərbi həlli yoxdur. Biz göstərdik ki, var, var. Və göstərdik və bu yaxınlarda bir daha göstərdik. Bu mövzu bağlandı. Qarabağ münaqişəsi mövzusu bağlandı. Bir dəfəlik. Separatçıların kitabı bağlandı. Bir dəfəlik. Bu böyük xoşbəxtlikdir. İndi isə qalıb ki, burada insanlar rahat yaşasınlar. Onu da bildirməliyəm ki, biz bütün layihələri icra edərkən o cümlədən məşğulluq məsələlərinə də böyük diqqət yetiririk. Adəti dövlət qurumları bu məsələ ilə də bağlı ciddi addımlar atır ki, burada yerləşən insanların məşğulluq imkanları da olsun.